101-dən davam edirik. Deməli, sarı rəngli hamar toxumlu özü verib genotipi. Yaşıl rəngli qırışıq toxumlu yenə də verib. Bu ikisi çarpazlaşanda böyük ya kiçik ya böyük B kiçik B alınırdı. Düzdürmü? Çünki iki homozigot çarpazlaşmışdı. F2 gördünüz o deməkdir ki, bunu özü ilə çarpazlaşdırırsınız. Və parçalanma verdi oldu Pennet, yəni Mendel kişinin 3-cü qanunu. Bu zaman fenotipə görə parçalanma necə olacaq? Dominantlıq tamdır, müxtəlif homoloji xromosomlarda yerləşir, o demək ki, ilişiklik yoxdur. İndi necə olacaq? Fenotipcə. Yəni biz Pennetdə gördüyümüz fenotiplərin nəticə onu yazırıq. 9 dənə sarı hamar, 3 dənə sarı qırışıq, 3 dənə yaşıl hamar, bir dənə də yaşıl qırışıq. 102. Allel genlər diploid, yəni 2N orqanizmlərinin hansında bir yerdə ola bilməz? Qametdə. Bayaq dediyim. Məsələn, diploid orqanizm deyirəm 2N, böyük ya kiçiyə yazıram, və yaxud da böyük ya yazıram, kiçiyə yazıram, fərq eləməz də A-dan 2 dənə yazmışamsa, bu orqanizmin genotipi diploiddir demək istəyirəm. Bunun qametində böyük ya bir qametə düşəcək, kiçik ya bir qametə düşəcək. Bu A allelləri harda bir yerdə olmadı? Qametdə. Somatik gücü elə deyəndə məsələn böyük ya kiçik yadır. Zigot dediyim böyük ya kiçik yadır. Tutaq mən buna görə yazıram. İstəyirsən böyük ya yaz. Heterozigot dediyim böyük ya kiçik yadır. Homozigot dediyim böyük ya yadır. Kiçik ya yadır. Homozigotdur. Hər ikisində A allelini yazmış oluruq. 103. Yenə də hazır cavabdır, hesab tələb etmir. Demişdim ki, Pennetdə bir fərdə düşən faiz nə qədərdir? 16-da 1, altdan %25 deməkdir. Və deyir ki, hər iki amətə görə heterozigot olan sarı və hamar noxudların hər iki amətə görə heterozigotlar. Böyük ya, kiçik ya, böyük B, kiçik B, çarpazlaş böyük ya, kiçik ya, böyük B, kiçik B. Yəni gəlirəm Pennetə. Neçə faizi sarı hamardır? 9 dənəsi sarı hamar idi. Neçə faizi sarı qırışıqdır? 3 dənəsi sarı qırışıq idi. İndi bir fərdə düşən faiz altdan %25-dirsə, 9 vurulsun altdan %25, 3 vurulsun altdan %25. 3 vurulsun altdan %25 eləcək 18 tam %75, 9 da vuranda 56-dan %25. Yəni cavab olacaq nə? D variantı. Sadəcə bilirsiniz ki, bu Pennetdə sarı hamar 9 dənə idi. Hər birinin əmələ gəlmə ehtimalı neçədir? Həmin o fərd sayını da vurub ümumi faizi alırsınız. Bu sualı da heç hesablamadan, çıxdaş eləmədən necə taparsınız? 4 dənə bir verib, deməli, bu fərd ümumiyyətlə 4 sort qamet hazırlayır deməkdir. Və genlər ilişikli deyil, sərbəst keçir deməkdir. Bir dənə baxın qametlərə. Böyük A-da var, kiçik A-da da qamet var. Amma qametlərin hamısında böyük D geni var. Heç kiçik D geni yoxdur. 4-ündə də böyük D geni var. D variantında kiçik D geni var. B variantında kiçik D geni var. Y variantında C variantı. Cavabım oldu A variantı. Əziyyət çəkmədən. Və ya tutaq ki, biraz əziyyətə salsa bizə nə olar? Bu 4 dənə bir o deməkdir ki, bu 4 sort qamet hazırlayır. O zaman 2 əlamətə görə heterozigot olmalıdır. A-ya görə heterozigotluq var. Çünki böyük A-da var, kiçik A-da var. Y-yə görə heterozigotluq var, böyük Y var, kiçik Y. Demək, D-lərə görə artıq heterozigot olarsa, 4-də 1-dən çıxır da qamet sayı 8-ə gedib çatır. O zaman sadəcə A-ya və Y-yə görə heterozigot olan olacaq. A variantı. Daha çox sayda kombinasiya alına bilər. Bu suallarda nə edirik? Birinci tərəfin verdiyi qamet sayını, ikinci tərəfin verdiyi qamet sayına vurursunuz. Böyük kiçik, böyük B, kiçik B. İki əlamətə görə heterozigotluq var. Yəni bu bizə 4 sort qamet verir. İkinci tərəf bir əlamətə görə heterozigotdur, 2 sort qamet verir, 4 vurur 2 eləcə 8. B variantında hamısı homozigotdur. 1, digər tərəf də 1 sort qamet verir. Bu olacaq 1. C variantında birinci tərəf 1 sort, böyük böyük B verir ancaq. İkinci tərəf hər iki əlamətə görə heterozigotdur. 2 üstə 2 eləyəcək 4. Biri də 4-ə vuranda eləyəcək 4. D variantında A-lara görə heterozigotluq var. Yəni 2 sort. Digər tərəfdə isə heterozigotluq yoxdur. 2 sort qamet verir. Y variantında A tərəfdə 2,
Qarşı tərəfində B-sində var 2, 2 vur 2 elədi 4. İndi ən çox kombinasiya kimdə oldu? A-da. Burada isə deyir, ən az kombinasiya kimdə olacaq? Birinci fərd bir əlamətə görədir. Bir sort əlamət qamet verir. Heterozigotluğu yoxdur. İkinci tərəfdə həmçinin. 1. Yəni birdən az bir rəqəm yoxdur. Axı böyük ehtimalla ki, cavab budur. Digərlərinə də baxaq. Deməli, birinci fərd 4 sort qamet verir, ikinci fərd 2 sort qamet verir. Heterozigotların sayına görə tapıram. Qameti necə tapırdınız? 2 üstü n. N burada heterozigotdur. 4 vur 2 eləsin 8. Birinci tərəf 2 sort, ikinci tərəf 1 sort, 2 sort qamet verdi. Birinci tərəf 2, ikinci tərəf 2, 4 sort qamet verdi. Birinci tərəf 4, ikinci tərəf 2, 8 sort qamet verdi. Ən azı da birinci olacaq. Hər iki əlamətə görə homozigot. Dihibrid çarpazlaşma zamanı, dihibrid dediyimiz iki əlamət var. A var, B var. F2-də alınan 16 kombinasiyadan, yəni pennetdə var ha, 16 kombinasiya. Onun neçəsi diheterozigot idi? 4, 4 dənə 2, 4 dənə 1, 1 yazırdıq. Bu 4, böyük ya kiçik ya, böyük B, kiçik B idi. Yəni 4 dənəsi di. Hər iki əlamətə görə heterozigot olan idi. İndi 16 dənədən 4-ü, neçə dənəsi deyirdi ümumiyyətlə? 16 dənədən 4 dənəsi diheterozigot olacaq. 108 yenə hesablama tələb etmir. 25, 25, 25, 25. Yəni nədir? 4 dənə 1, 1 var burada. Necə görə kimlə kimi çarpazlaşdırıb 4 dənə 1, 1 alaram? Məsələn, baxıram D variantı. Böyük ya kiçik ya ilə kiçik alar çarpazlaşanda 1, 1 verər. Böyük B kiçik B ilə kiçik B ilə çarpazlaşanda 1, 1 verər. Vəssalam. Görürsünüz, baxan kimi bir dənə bu qaydanı bilirəm ki, bir tərəf heterozigotsa qarşı tərəf onun resessiv olmalıdır və yaxud da resessivdirsə qarşı tərəf onun heterozigotu olmalıdır. Genlər haqqında ümumi qanun uyğunluqlar aşağıdakı sıraların hansında tam düzgün göstərilib? Allel genlər meyoz zamanı müxtəlif qametlərə düşür və nisbətən sərbəst paylanır. Düzdür də? Məsələn, böyük A-lar. Bunun biri bir qametə düşür, biri başqa bir qametə. Müxtəlif qametlərə düşür və sərbəst paylanır. Genotip genlərin mexaniki deyil, müəyyən bir qanuna uyğunluqla yığılır. Genlər necə gəldi yığılmır. 2 harda görsəz səhvdir. O zaman 2 ilə olan variantları sildim. Genlər ilişikli və ya sərbəst ötürülə bilər. Düz deyir də. Genlər ayrı-ayrı xromosomlardadırsa sərbəst, eyni xromosomdadırsa ilişikli nəsli ötürülür. Bir gen bir neçə əlamətin, eləcə də bir əlamət bir neçə genlərlə idarə oluna bilər. Bu da düzgündür. Məsələn, bir gen bir neçə əlamətə təsir edirsə korrelyativdir. Eləcə də bir əlamət bir neçə genlə, məsələn, insanda dəri rəngi bir neçə genlə, 4 cüt genlə idarə olunurdu. Bir əlamətdir dəri rəngi, bir neçə genlə idarə olunur. Yəni, bu da mümkündür. Genlər mutasiya uğramır. Nədir yəni mutasiya uğramır? Elə şey olar. Gen dediyin şey DNT-nin üstündədir. DNT-də harada varsa orada da mutasiya var. Yəni, buna görə də bu səhvdir. 1, 3, 4 olsun variantımız C variantıdır. 2 diheterozigot fərdin. Bax, bu sözü gördümsə deməli nədir bu? Pennetdir, böyük ya kiçik ya, böyük B, kiçik B. Diheterozigotdur. 2 dənə dediyinə görə ikisini də bu cür yazıram. Nəsildə hər iki əlamətə görə homozigot. 4 dənə 1-1 yazırdıq ha sonda. Onlar hər iki əlamətə görə homozigotlardır. Yəni 4 ədəd. Hər iki əlamətə görə diheterozigotlar. Bunlar da böyük ya kiçik ya, böyük B, kiçik B 4 dənə idi. Bir əlamətə görə heterozigot olanlar 4 dənə 2-2 yazırdıq ha. 4 dənə 2-2-2. Bunlar eləyirdi 8 dənə. Faizin istəyir sizdən. Deməli 16 dənə fərd alınır. 16 dənədən 4 dənə 2-2 olan 8 dənəsi 8 16-nın 50 faizidir. Deməli ən sonuncu faiz 50 olacaq. İndi baxaq görək. 62 onda 5-dir, bu deyil. Homozigotlar 4 dənədir, 25 faizdir. Yəni 4 16-nın 25 faizidir.
Diheterozigotlar 4 dənədir, 25%-dir. Bir əlamətə görə heterozigot onlar 8 dənədir. 16-nın 8 dənəsi bu da olacaq 50%. Görürsünüz, əslində genetikada məsələn bir 40% sual hardasa hesab tələb eləmir. Sadəcə bir variantı bildiyin məlumatlar əsasında çıxdaş edib tapmalısan. Boz bədənə və normal qanada malik olan diheterozigot. Böyük ya, kiçik ya, böyük B, kiçik B. Bir də ümumiyyətlə genetika məsələlərini işləyəndə cümləni şıppıdı baxıra qədər oxuyub getməyin. Bir dayan, gör nə deyir. Bax, mən oxuyuram. Boz bədən normal qanadlara malik olan diheterozigot olan erkək milçək yazdım. Qara bədənli kiçik A-lar. Rudiment qanadlı kiçik B-lər. Dişi ilə çarpazlaşıb. Və deyir ki, alınan nəsildə fenotip və genotip neçə olar? Homoloji xromosomlarda çarpazlaşma yoxdur. Yoxdur. Yəni, hamısı ilişikdir. Gördün ki, buradan çıxa bilmirsən, nə edirsən? Bu, erkəyin genotipini xromosom üzərində düz. Dişinin də genotipini xromosom üzərində düz. Və xromosom çarpazlaşması yoxdursa, genlər ilişik keçib, öz də yazın. Deməli, bu fərd böyük ya böyük B qametin, bir də kiçik ya kiçik B qametini hazırlayacaq. 2 sort. Dişi fərd isə sadəcə eyni qametdə də kiçik ya kiçik B qametini hazırlayır. İndi bununla bunu görüşdürsək, böyük ya, kiçik ya, böyük B, kiçik B. Bundan bunu görüşdürsək, kiçik ya, kiçik ya, kiçik B, kiçik B. Bizdə nə alındı? Boz bədən normal qanad, qara bədən rudiment qanad. Biri valideynləndəki kimi alındı. Yəni, 2 dənə fenotip alındı. Boz bədən normal qanadlı, qara bədən rudiment qanadlı. 2 dənə də genotip var. Diheterozigot, dihomozigot. Onun görə 2 fenotip, 2 genotip olur. 112 də çox böyük görünüb, amma o qədər də rahat olan bir məsələ tipidir. Yazırıq burada. Deyir ki, toyuqlarda noxudvarilik əlaməti pipiklərində sadə pipik üzərində dominantdır. Bax, bu cümləni yazdım. Noxudvari pipik sadə pipik üzərində dominantdır. Lələklərin qara və ağ rənginə görə natamam dominantlıq var. Deməli, böyük B qaradır. Biz də bilirdik ki, buna görə mavi cücələr alınırdı. Kiçik B ağ rəngi idi. Böyük B, kiçik B natamam dominantlıqda olacaq mavi cücə. Etalonu qurdunuz, əlaməti etalon üzərində işləyin. Və deyir ki, fermada bir dənə xoruz var. Və bizim axtaracağımız şey bu xoruzdur. Və bu xoruzun evləndiyi pipiklərinin formasına görə heterozigot olan ağ toyuqlar. Pipiyinin formasını noxud sadə yazmışdım. Heterozigot belə yazaram. Ağ toyuqlar deyil. Ağı nəylə yazmışam? Kiçik B-lərlə. Xoruzun yeri boş qaldı hələ ki. Deyir ki, bunların hamısı, cücələrinin hamısı mavidir. Yəni, indi bunların çarpazlaşmasından bütün cücələr mavidir. İndi mən bu xoruzun yerinə nə yazım ki, bu kiçik B-lərlə görüşəndə böyük B, kiçik B olsun. Başqa bir şey alınmasın. Deməli, böyük B-lərdir. Çünki böyük B, kiçik B yazsam, bunun kiçik B-si ilə toyuğun kiçik B-si görüşüb başqa bir nədir bu? Rəng, ağ rəngi meydana çıxardacaq. Bizdə də deyir ki, hamısı mavidir. Bütün cücələr mavidir. Yarısı isə sadə pipiyə malikdir. Hə, deməli, yarısı, hamısı mavidir. Maviyə yazdım. Yarı-yarıya böldüm. Yarısında sadə pipiyidir. Yəni, sadə pipiyi kiçiyə yazıram. Deməli, yarısı da noxudvari pipiklidir. İndi mən bu xoruzun yerinə, genotipinə A-nı necə yaza bilərəm ki, bu böyük kiçik ilə görüşəndə yarı-yarıya 2 genotip versin. Burada 2 dənə kiçik A görürəm. Deməli, mütləq burada bir dənə kiçik A geni var. Çünki bu kiçik A geninin birinin anasından, birinin atasından alıb. Digər tərəfə xoruzun böyük A yazsam, onda böyük kiçik ilə bu böyük kiçiyə görüşəndə 50-nin 50-yə olmaz. Deməli, bu da kiçik A imiş ki,
Böyük ya kiçik A ilə kiçik A görüşəndə yarısını oxudvari olub, yarısı sadə pipikli olub. Belə bir şey alınıb. O zaman xoruz necəymiş? Sadə pipikli, qara rəngli, böyük beylər. Yəni variantımız olacaq qara rəngli, sadə pipikli xoruz imiş. Bu da çox belə maraqlı məsələdir. Bunun biraz həlli yolu başqadır. İndi o qədər işləmişəm ki, bunu şərtini əzbər biləm. Deyir ki, göstərim. İnəklərdə kərəlilik, bu arada bu tapşırıqda verilib 10-cu sinif dərsliyində kərə əlaməti haqqında. Kərə buynuzsuzdur. Oğlan uşaqlarına deyilir bəzən. Kərə. Kərəlilik, yəni buynuzsuzluq əlaməti buynuzluq üzərində dominantlıq edir. Gəlin bu cümləni yazaq. Kərəyə yazaram böyük A. Kiçik A-ya yazaram buynuzlu. Və deyir ki, tüklərin qırmızı rəngi ağ rəng üzərində qeyri-tam dominantdır. Mən də elə yazaram. Böyük B olacaq qırmızı rəng. Kiçik B olacaq ağ rəng. Böyük B, kiçik B də ala-buladır. Özü yazıb şərtdə. Deyir ki, kərəlilik əlamətinə görə heterozigot olan, stop. Kərəlilik əlamətinə görə heterozigot, kərəni aynı yazmışam, heterozigot bu. Olan ağ inəklərin. Ağı necə yazaram? Kiçik beylər. Yəni cümləni oxuyanda onu etalon əsasında genotipə çevirməyi bacarın. Onu görə çevirə bilmirik ki, elə şıp eləyib gedirik. Bir imkan verin, yavaş-yavaş oxuyaq da. Təzdən deyirəm. Kərəlilik əlamətinə görə heterozigot. Deməli, böyüyə kiçiyə. Ağ inəkləri yazdım. Ala-bula, stop. Bu çarpazlaşıb. Ala-bula necə yazmışam? Böyük B, kiçik B. Ala-bula, kərə. Hə, indi bilmirəm, bu homozigot kərədir. Çünki kərəyə mən böyük A demişəm. Bilmirəm, heterozigot kərədir. Yanını boş qoyaram. Bununla çarpazlaşıb və alınıb 3 ədəd. 3'ü yazıram buradan, dursun yaddaşda. Ağ rəngli buynuzlu buzov. Ağ rəngi yazaram kiçik beylər. Buynuzlu buzovu yazaram kiçik A-lar. İndi əgər burada 2 dənə kiçik A görürəmsə, deməli bunun biri bir valideynindən gəlib. O zaman digəri də bu biri valideynin imiş ki, valideynlərdən hərəsi kiçik A genin verəndə buynuzlu ağ buzov doğulub. İndi mən bu uşağa görə, uşaqdan və bu uşaq neymişə, buzovdan 3 dənə doğulub. Birinci buzovun əmələ gəlmə ehtimalını hesablayım, görüm. Bu iki valideyndən bu cür buzovun əmələ gəlmə ehtimalı neçədir ki, həmin ehtimaldan 3 ədəd alınır. Gətirirəm monohibridə. A-larla A-ları çarpazlaşdırıram. A-lan böyük A-lar. 2 dənə böyüyə kiçik A, bir dənə də kiçik A-lar. B-lərlə B-ləri çarpazlaşdırıram. Böyük B, kiçik B-lər alınır. Mənə lazım idi kiçik A-lar. 4 dənədən biridir. Yəni bundan qarşısı 1-dir də. 4 dənə fərq var burada. Kiçik A-ların alınma ehtimalı 4-də 1. Kiçik B-lər isə 2 dənə B var. İkisindən biri kiçik B-dir. Yəni 2-də 1. Olacaq 8-də 1 ehtimal. Və bu 8-də 1 ehtimaldan 3 ədəd doğulub. Bizdən istəyir ki, neçə dənə? Ala-bula, kərə buzov. Ala-bula dediyim olacaq böyük B, kiçik B. Kərə dediyim olacaq böyük A. Yanındakı istəyirsən böyük A olsun, istəyirsən kiçik A olsun. Çünki bunun hamısı kərə buzov verir. İndi bu iki valideynin çarpazlaşmasından böyük A-ya malik olanlar bu 3 dənəsidir. 4-ündən 3-üdür yəni. Böyük B, kiçik B isə 2 dənə B var burada. İkisindən biridir. 2-də 1 ehtimaldan. Yəni 8-də 3. İndi tənasübümü qururam. 8-də 1, biraz aşağıda yazım. 8-də 1 ehtimaldan 3 dənə doğulubsa, 8-də 3 ehtimaldan neçə dənə doğular?
Əgər kəsrlərin hər ikisinin məxrəci eynidirsə, bunun ikisini də atırsınız. 3-ü də buradan da 8-dir. Tənasübümüz bu şəklə düşür. Bir ehtimaldan 3 dənə alınıbsa, 3 ehtimaldan neçə dənə alınır? X dənəyə bərabərdir. 3 vurulsun 3 olacaq 9. Yəni buna görə cavabımız 9. 114. Belə bir genotipli çarpazlaşmadan neçə genotipik qrup əmələ gələ bilər? Deməli, mən görüm bu genotip yadımda qaldısa yazım buradan. Böyük A, kiçik A, kiçik B'lər. Sonra nə idi? Böyük D, kiçik E'lər. Böyük D, kiçik E'lər. Bu çarpazlaşıb. Kiçik A'lar, böyük B, kiçik B. Kiçik D'lər, böyük yer, kiçik R. Və sizdən istəyir neçə genotipik qrup əmələ gələ bilər. Və baxıram ki, genlər ilişikli deyil, deməli istədiyim kimi çarpazlaşmanı aparacağım. Ən rahat ehtimal bunu gətirirsiniz monohibridə. A'larla A'ları çarpazlaşdıranda alacağım böyüyə, kiçiyə. B'lərlə B'ləri çarpazlaşdıranda böyük B, kiçik B. D'lərdə də həmçinin eyni genotiplər alınır. R'lərdə də həmçinin eyni genotiplər alınır. Qoyun düzmü yazdım hamısını? Hə. Və sizdən genotip istəyir. A'larda 2 genotip var. Biri böyüyə, kiçiyə heterozigot, biri kiçiyə. B'lərdə 2 genotip var. Heterozigot, homozigot. D'lərdə 2 genotip var. R'lərdə 2 genotip var. 4 dənə 2-ni bir-birinə vuranda edəcək 16. Burada 16 dənə genotipik qrup əmələ gələ bilər. 115. Hər iki cüt əlamətə görə 2 heterozigot fərdin. Yəni, hər iki əlamət deyir A və B əlamətindən gedir. 2 heterozigot deyirsə, ikisi də heterozigotdur. Yəni, nədir bu? Pennetdir. Fenotipə görə parçalanma necə olar? Və şərt burada nədir? Əlamətlərin birinə görə natamam dominatlıq var. İndi gəlin bunu yazaq Pennetdə bildiyimiz kimi. Dedi ki, hər iki əlamətə görə heterozigot olan fərdin bir əlamətə görə natamam parçalanması var. Məsələn, bilirəm ki, böyük A sarı noxuddur, kiçik A yaşıl noxuddur. A'lara görə götürək natamam dominantı, fərq eləməz, yəni B-yə görə də götürsəz eyni şey çıxacaq. Tutaq ki, böyük kiçik olsun, məsələn, çəhrayı noxud, indi atıram da özümdən. Böyük B hamar toxumdur. Kiçik B qırışıq toxumdur. Və bu ikisinin çarpazlaşmasından aldığım genotip 4, 4 dənə 2, 4 dənə 1'lərdilər. 4 dənəsi hər iki əlamətə görə heterozigotdur. Bu A'larla bu A'ları çarpazlaşdıranda alacağım böyük A'lar, 2 dənə böyüyə, kiçiyə, bir dənə kiçik A'lar. Həmçinin bu B'lərlə bu B'ləri çarpazlaşdıranda böyük B'lər, sadəcə böyük B'ləri elə yazdım ki, homozigot, heterozigot olsun. 2 dənə böyük B, kiçik B, bir dənə də kiçik B'lər. Yəni, bu 4 dənə 2-2-ni yazdıq. 4 dənə 1'lərdə hər iki əlamətə görə homozigot olanlar idilər. Bax, bu genotipləri 4, 4 dənə 2, 4 dənə 1'i nə qədər rahat yazsaz, testdə o qədər də yaxşı yazarsınız. Və səmin, yəni bu fərdi oxuyaq. Böyüyə kiçik aya demişəm çəhrayı. Deməli, bu çəhrayı hamar noxuddur. Bu isə sarı hamar noxuddur. Çəhrayı hamardır. Çəhrayı qırışıqdır. Yaşıl hamardır. Sarı hamardır. Sarı qırışıqdır. Yaşıl hamardır. Yaşıl qırışıqdır. Bizdən nisbət istəyirdi. Bax, fenotipə görə nisbəti deyir. Məsələn, yazıram çəhrayı hamar. Gör neçə dənədir? 4'ü burada, 2'si burada. 6 dənə. Sarı hamara baxıram. 2'si burada, 1'i burada. 3 dənə. Çəhrayı qırışığa baxıram. 2'si burada. 2 dənə. Yaşıl hamarı yazardım gərək birinci. Eyb yox. Yaşıl hamar 2'si burada, 1'i buradadır. 3 dənə. Birinci bunu yazdım, sonra bunu yazdım.
Qaldı bizdə nə? Bir dənə sarı qırışıq, bir dənə yaşıl qırışıq. Bir dənə sarı qırışıq, bir dənə yaşıl qırışıq. 6, 3, 3, 2, 1, 1. Variantıma baxıram. 6, 3, 3, 2, 1, 1. Bir əlamətə görə. Əgər hər iki əlamətə görə buradakı kimi natamam dominantlıq varsa, onda elə fenotipin genotipin olacaq. Yəni doğrusu genotip fenotip kimi eyni olacaq. İndi baxaq niyə elə olur? Yəni yazaq da. Eyni şeyi yazıram. Sadəcə bayaqları sadəcə A-ya görə götürmüşdük natamam dominantlığı. İndi gəl B-yə görə götürək natamam dominantlığı. Deməli, böyük B, kiçik B də olsun, nə olsun, Allah? Alabıl olsun. Özümüzdən əlamət ataq da. Yəni, birinci noxudu mən necə görürəm? Hər iki əlamətə görə natamamdır da bu arada. Çəhrayı alabula. İkincini görürəm sarı alabula. Üçüncü çəhrayı hamar. Yəni, böyüyə kiçiyə var. Yəni, digər çəhrayı qırışıq. Yaşıl alabula. Sarı hamar, sarı qırışıq, yaşıl hamar, yaşıl qırışıq. Bu 4 dənə bir-bir var. Bu heç vaxt dəyişmir də. Çünki homozigot daxil. İstəyirsən bir əlamətə görə, istəyirsən iki əlamətə görə natamam dominantlıq elə. Bunun heterozigot olmadığına görə bu həmişə olduğu kimi qalır. İndi bura fikir versəz, heç bir əlaməti təkrar yazmadıq. Məsələn, çəhrayı alabula buradadır. Başqa da bir yerdə yazmadıq. Sarı alabulanı başqa bir yerdə yazmadıq. Çəhrayı hamar başqa bir yerdə yoxdur. Ona görə də 4 dənə 2, 4 dənə 1 həm bunun genotipidir, həm də fenotipidir. 4 dənəsi çəhrayı alabuladır, 2 dənəsi sarı alabuladır və s. Yəni, natamam dominantlıqdır və gəlib monohibirdə düşmüş olur. Əgər qametlərdə bir genin 2 və daha artıq alleli varsa, deməli poliploiddir. Məsələn, 4-in, tutaq ki, böyüyə. Hamısını belə yazdım. Bu qamet verəndə böyüyə bir qametə düşür, böyüyə bir qametə düşür. İndi qametdə bir genin 2 və daha artıq alleli varsa, deməli poliploid. Məsələn, 6-in olanda burada 6 dənə A yazacağım. Qametləri hər birindən 3 düşəcək və s. 18. Bir sıra bitkilərdə eynilik yarpaqlılıq əlaməti ensiz yarpaqlılıq üzərində qeyri-tam dominantlıq edir. Deməli, enli yarpaqlılıq böyük A-dır. Ensiz yarpaqlılıq kiçik A-dır ki, bunun üzərindədir. O zaman qeyri-tam dediyi necə böyük ya kiçik ya orta yarpaq ölçüsü olacaq. Nə enlidir, nə ensizdir. Deyir ki, enli ilə ensiz çarpazlaşanda nə alaram? Orta ölçülü yarpaq. Çünki əlamətə görə natamam dominantlıq varsa, nə sən deyəndir, nə mən deyəndir, başqa bir forma əmələ gəlmiş olacaq. Nə enli deyil, nə ensiz deyil. 119. Dihibrid, yəni böyük A, kiçik A, böyük B, kiçik B. İki əlamətə görə heterozigot olan fərdlərin ikisi də bundan imiş. Çarpazlaşması zamanı bir əlamətə görə homozigot olanlar. 4 dənə 2, 2, 2 yazdığımız bir əlamətə görə homozigotlardılar. Bu ikisinin çarpazlaşmasından 16 dənə kombinasiya alınırdı Pennetdə və deyir ki, həmən bu 4 dənə 2-lər bir əlamətə görə homozigot olanlar ümumi nəslin neçə faizidir? 8-16-nın neçə faizi olacaq? 50 faizi. Çarpazlaşma aparmağa, hesablamaq aparmağa ehtiyac yoxdur. Dihibrid, böyük A, kiçik A, böyük B, kiçik B. İki əlamətə görə heterozigotdur hər ikisi. Böyük A, kiçik A, böyük B, kiçik B'dir. Yəni nədir? Yenə də pennetdir. Çarpazlaşdırdıq. Diheterozigot fərdlər 4 dənə böyük A, kiçik A, böyük B, kiçik B. Söhbət bundan gedir. Ümumi nəslin neçə faizini təşkil edir? Bu ikisinin çarpazlaşmasından pennetdə 16 kombinasiya alınırdı. 4 dənə fərd 16-da 4, yəni 25 faizini təşkil edəcək. Demək, balqabağın yenə də ağ rəngin deyir, sarı rəng üzərində dominantdır. Ağ rəngi dominant gördüyüm yer sadəcə buradır. Başqa bir yerdə ağ rəngi dominant görməmişəm hələ ki.
Ağ rəngli yumru formalı balqabaq, ağ rəngli şar formalı balqabaqla çarpazlaşır. Deməli, bax, deyir ki, ağ rəng sarı rəng üzərində dominantdır. Onda ağ rəngi yazaram böyük A. Ağ rəngli və deyir ki, yumru forma da şar üzərində dominantdır. Deməli, ağ rəngli yumru formalı balqabaq. Böyük A yanı boş, böyük B yanı boş. Çarpazlaşıb. Ağ rəngli, yəni yenə də böyük A-dır. Şar forma kiçik B, kiçik B-dir. Valideynlərin genotipinin skeletini qurdum. Hər iki tərəf ağ rəngi olduğuna görə böyük A alleli ilə başlamalıdır. İkinci tərəf isə kiçik B, B-dir. Çünki nədir? Şar formalıdır. İndi burada saxlayıram, keçirəm variantlara. Məsələn, C variantında bu tərəf kiçik A ilə başlayır. Bizdə belə bir şey yoxdur. Y variantında bu tərəf böyük B-lərdir. Bizdə kiçik B olmalıdır. Belə bir şey yoxdur. B və D variantlarında burada hər ikisi kiçik A ilə başlayır. Cavabım oldu A. Hesablama aparmağa ehtiyac yoxdur. Yəni oturub da imtahanda gəldi nəzarətçi dedi ki, bala kitabçanı ver. Və yaxud da imtahan qutardı, dur kompüteri söndür. Oturub bunun üzərində vaxt itirməyə gərək yoxdur. Çıxdaş eləyin. 122. Deməli 2 dənə fərd çarpazlaşdı, pennetdir. Erkək fərdin böyük ya böyük B genotipli qameti öldü. O zaman fenotipik istəyir. Deməli, bilirəm ki, pennetdə fenotipim necə idi? 9, 3, 3, 1 nisbətində. Ölən qamet hansı əlaməti apardı? Sarı hamar. Bir dənə bir şeyi yadınızda saxlayın. Bir fərddən bir qamet öləndə toplam 4 dənə fərd azalmış olur. Niyə? Çünki məsələn, bax, pennetdə belə deyil. Məsələn, burada böyük ya böyük B qameti, burada da böyük ya böyük B. Tutaq ki, bu böyük ya böyük B öldü, o zaman bu cərgə alınmayacaq. Bu cərgədə də 4 dənə deyildi. Ona görə bir qameti öləndə 4 dənə. Əgər 2 dənə eyni qamet ölərsə, onda 7 dənə olur. Çünki məsələn, bu cərgədə öldü. 4'ü belə, ikisi, 3'ü də buradan toplam hər iki tərəfdən böyük ya böyük B ölsəydi 7 dənə fərd azalmış olardı çarpaz kəsişdiklərinə görə. İndi bizdən deyir ki, erkək fərddən, yəni bir orqanizmdən ölür. O zaman nə olacaq? Ölən əlamətin hansı olduğunu müəyyən edirsiniz. Böyük ya böyük B sarı hamardır. Bu qamet yaşama şansına malik olmasa 9 dənədən azalma olacaq. 9 dənə sarı hamar idi çünki içində. Bir qamet öləndə də dedim ki, 4 dənə fərd apardı. 9-dan 4 çıxanda qalacaq nə? 5. Yerdə qalanların 3, 3, 1 nisbəti olduğu kimi qalacaq. Çünki onların içərisində böyük A, böyük B yoxdur. Ona görə 5, 3, 3, 1 nisbətində fenotipik parçalama alınacaq. Ya da ki, indi mən başa düşmədim deyirsən, illa ki də Həcər, gəl bunu bir də təzdən yaz. Məni bu zillətə salmaq istəyirsənsə yazım. Deyir, göy nə yağıb ki, yer götürməsin. Gəl bir də onu eləyək. Burada yəni natamam dominantlıqdan söhbət getmir. Ona görə bu hissələri silirəm. Bizdə verilən fərdlər söhbət tam dominantlıqdan gedirdi. Böyük A, böyük B bir valideyndən öldü. Nə demişdim? Bu 4, 4 dənə 2, 4 dənə 1'i yazıb 1, 1 silirsiniz. Məsələn, birinci fərdin içərisində böyük A da var, böyük B də var. Burada 3'ü qalacaq. İkinci fərddə böyük A da var, böyük B də var. 1'in çıxanda 1 qalacaq. Digərində də bir dənə qalır, böyük A qameti, böyük A geni, böyük B geni var. Bu birisi fərddə böyük A var, B yoxdur. Onda çıxa bilmərəm. Olduğu kimi durdu yerində. Digər tərəfdən də çıxa bilmərəm. Bunun heç biri qalmayacaq. Bu da qalacaq, bu da qalacaq, bu da qalacaq. Olduqları kimi qaldı. Fenotip istəmişdi. Fenotip nə idi? Sarı hamar, sarı qırışıq, yaşıl hamar, yaşıl qırışıq. Sarı hamarları toplayın. 3'ü burada, 1'i burada 4, 1'i burada 5. Başqa var sarı hamarım? Yox, 5. Sarı qırışığa baxıram. İkisi burada, məsələn, biri də burada. Durub da yerində. Bundan bir işim yoxdur ki. Yaşıl qırışığa baxıram. İkisi burada, biri buradadır. 3'ü yaşıl hamar idi. Yaşıl qırışığa baxıram, o da biri buradadır və salam. Fenotip nisbətin 3 yerində qaldı.
123. Dihibrid çarpazlaşmada iki əlamətə görə heterozigot. Bu sözü gördünsə dihibrid. Böyük A, kiçik A, böyük B, kiçik B ikisi də heterozigotdur. Öz aralarında deyir çarpazlaşdı, oldu. Yəni söhbət yenə də pennetdən gedir. Hər iki əlamətə görə homozigot olanlar, yəni sonda yazdığın o 4 dənə bir-birdən gedir söhbət. Ümumi nəslin neçə faizidir? Bu ikisinin çarpazlaşmasından 16 kombinasiya alınırdı. 4 dənə bir-birlərin cəmi 4 eləyirdi. 16-da 4. Bu da 25% eləyəcək. 124. 3 əlamətə görə heterozigot olan fərdlər. İndi bunu 3 əlamətə görə heterozigot dedi, yazaq. Böyük A, böyük kiçik A, böyük B, kiçik B, böyüksə kiçik C. 3 əlamət götürmüşəm. Üçünə görə də heterozigotdur və öz aralarında da çarpazlaşdırıram. Çünki şərtdə elə dedi ki, heterozigot olan fərdlər. Çarpazlaşarsa neçə fenotip müxtəlifliyi? Hesablamalı deyil. Fenotip dediyin 2 üstü, neçə dənə heterozigotun var? 3 əlamətə görə heterozigot var. 2 üstü 3 eləsin 8. Çünki deyir tam dominantlıqdır, genlər ilişikli deyil. O zaman 8 dənə, yəni genlər ilişikli olarsa artıq ilişikliyə görə hesablayırdıq. Burada deyilmiş. Heterozigotların sayını qoyursan 2-nin üstünə olur fenotip müxtəlifliyi. Yenə də gələm 2 diheterozigot. Söhbət pennetdən gedir. Pennet 2 heterozigot gördün. Əmələ gələn neçə fenotip və neçə genotip. Burada deyir ki, hər iki əlamətə görə qeyri-tam dominantlıq var. Bax, gələn bayaq yazdığıma. Bayaq hər iki əlamətə görə, sildim oranı. Burada hər ikisinə görə, yəni A-lara görə də, B-lərə görə də qeyri-tam dominantlıq olsaydı, bayaq yazdığım o çəhrayı ala, sarı ala, o zaman 9 fenotip, 9 da genotip var. Hər iki əlamətə görə natamam dominantlıq olduğuna görə. Sonra 126. İstənilən populyasiyada 2 cüt əlamətə görə maksimum neçə genotip olar? Genotip dediyin nədir? 3 üstü n. 2 cüt əlamət dediyinə görə 3-ün üstü 2 olacaq 9. İstənilən populyasiyada 1 cüt əlamətə görə maksimum neçə genotip olar? Genotip dediyin 3 üstü n-dir. 1 cüt əlamətə görə deyirsənsə 3 üstü 1, o da olacaq 3. Yenə də belə bir pennet çarpazlaşması verib və deyir tam dominantlıqdır, ilişiklik yoxdur. Deməli, sərbəst keçirlər. Alınan nəsildə diheterozigotlar, yəni 4 dənə, böyük A, kiçik A, böyük B, kiçik B. Həmin nəsildəki bir əlamətə görə heterozigot olan o 4 dənə ikilər var idi ya, onlar bir əlamətə görə heterozigotdur, yəni 8 dənə. 4-ün 8-ə nisbətini istəyir. Diqqət edin, kimin, kimə nisbəti dedi. Diheterozigotların bir əlamətə görə heterozigotlara. Diheterozigot 4, bir əlamətə görə heterozigot 8, 1-in 2-yə nisbəti. Görürsünüz, 2-nin 1-ə nisbətin tezcə A variantına yazıblar ki, görüm kimi çaşdıra bilirəm. 129 yenə də penneti verib sizə və deyir ki, tam dominantlıqdır, bildim, ilişiklik yoxdur, deməli get pennetə. Mendel kişinin dediyi kimi elə. Diheterozigot fərdlə, yəni 4 dənə, hər iki əlamətə görə homozigot olanlar, sonda 4 dənə bir-bir olanlar. Onlar da 4 dənədir, 4-ün 4-ə, 1-in 1-ə. Burada da eyni şey deyir, hər iki əlamətə görə homozigot olanlar, yəni 4 dənə bir-birlər, 4 dənədir. Axırda yazdığımız hər şey homozigot orqanizmdən genotip sayının fenotip sayına nisbəti. Gəlin bura. Bax, bu 4 dənə bir-biri deyir. Bunların genotiplərinə baxın. 4 dənə genotip var. Yəni, burada 4 genotip var. Böyük A-lar, böyük B-lər. Böyük A-lar, kiçik B-lər. Kiçik A-lar, böyük B-lər. Kiçik A-lar, kiçik B-lər. 4 dənə də fenotip var. Biri sarı hamardır, biri sarı qırışıqdır, biri yaşıl hamardır, biri yaşıl qırışıq. 4 fenotip, 4 genotip olanda 4-ün 4-ə nisbəti 1-in 1-ə nisbəti olacaq. 131. Yenə də penneti verib sizə. Deyir, genlər ilişikli deyil. Buradan alınan bütün heterozigot fərdlərin nəsildəki faizi. Buradaca dururam. Deməli, baxın, bu pennet cədvəlindən çıxartdığım genotipdir. Demədi bir əlamətə görə heterozigot olsun. Demədi iki əlamətə görə heterozigot olsun.
Eləcə deyir ki, bütün heterozigotların nisbəti. O zaman bir dənə bu sondakı 4 dənə bir-birləri çıxırsınız. Çünki bunlar heterozigot deyil. Digərləri bu 12 dənəsi bir əlamətə görə də olsa heterozigotlardılar. Yəni söhbət 12 fərddən gedir. Heterozigotlar bunlar. 16-da 12 bu deyəcək 4-dən 3, yəni 75%. Birini tapdıq. Faiz deyirdi. Bu çarpazlaşmadan alınan heterozigot fərdlərin. İndi gəl o çarpazlaşmaya yazaq. Böyüyə kiçiyə, böyüyə kiçiyə çarpazlaşanda böyüyə alar. 2 dənə böyüyə kiçiyə, bir dənə də kiçiyə alır alındı. Bu heterozigotun faizi burada nədir? 50. Deməli, birinin faizi 75-dir, digərinin faizi 50-dir. Sizə deyir ki, neçə dəfə çoxdur? Dəfə deyəndə nə edirsiniz? 75-i bölürsünüz 50-yə, bu da 1,5 dəfə eləyir. Cavab ona görədir. 32. Belə bir genotipli fərdlərin çarpazlaşmasından yalnız bir dominant əlamətə malik olan nəslin alınma ehtimalı neçədir? Bunu istəyirsən B ilə C ilə yaz, istəyirsən bildiyin pennetə gəl, A ilə B ilə yaz, eyni şeydir də. Sizdən deyir ki, yalnız bir dominant əlamətə malik olan nəslin. Gələm yenə də bura. Yəni o iki heterozigot fərdi demək istəyirdi. Yalnız bir dominant əlamət deyir. Bax, burada bir dənə dominant əlamət var. Burada bir dominant əlamət var. Burada da var bir dənə dominant. Burada da var bir dənə dominant var. Vəssalam. Bu 4 dənə də A da B də dominantdır. Bu 2-2-lər də A da B də dominantdır. Sadəcə bir dominant əlamət olanlar 2, 2, 4, bu 1, 5, bu da 1, 6. Ümumiyyətlə 6 dənədir. Deyir ki, nəslin alınma ehtimalı neçədir? 16 dənə kombinasiyanın içərisindən 6 dənəsi sadəcə bir dominant genə malikdir. 133. Belə bir qəşəng genotip verir və deyir ki, neçə sort qamet əmələ gətirər? Genlər ilişik deyil, yəni sərbəstdir. Qameti 2 üzəri ilə hesablayırsınız. 1, 2, 3, 4, 5. 5 əlamətə görə heterozigotluq var. 2 üstü 5, 32 eləyər. 34-də isə deyir ki, yenə də belə bir əcəyib genotip verir və deyir ki, xromosom çarpazlaşması yoxdur. Hə, yoxdur bu o deməkdir ki, bu çevirim bu üzə. Yoxdur bu o deməkdir ki, böyük A, böyük B, böyük C, böyük D, böyük Y bir xromosomdadır. Kiçik A, kiçik B, kiçik C, kiçik D, kiçik Y bir xromosomdadır. Neçə sort qamet verər? 2 sort qamet verər. Böyük A, B, C, D bir qametə düşəcək. Kiçik A, B, C, D bir qametə düşəcək. Yəni 2 dənə qamet verir. 135. Birinci əlamətə görə heterozigot qıvrım tüklü, ağ rəngli, dişi, təniz donuzcuğu. Dədə bax, bana görə yazaq. Deməli, bizə deyir ki, qıvrım tüklülük hamar tüklülük üzərində dominantdır. Qara rəng isə ağ rəng üzərində dominantdır. Etalonumuzu bildik, getdik yazmağa. Deməli, böyük A-ya yazıram qıvrım, kiçik A-ya yazıram hamar. Yazdığıma bax da. Böyük B-yə yazıram qara, kiçik B-yə də yazıram ağ rəngli dişi dəniz donuzcuğu. Deməli, birinci əlamətə görə heterozigot olan qıvrım tüklü ağ rəngli. Qıvrım tüklü heterozigot dedi birinci əlamətə görə. Ağ rənglini zaten heterozigot yaza bilmirəm. Çünki ağ kiçik beylərdir. Bu dişi çarpazlaşıb eyni əlaməti olan erkəklə. Yəni, elə bundan çarpazlaşıb. Bu dişidir, bu da olsun erkəkliyə götürdüyüm. Nəysə. Bizə deyir ki, alınan nəslin genotipi necə ola bilər? Baxaq. Buradan genotip olaraq nə olacaq? İstəyirsiniz qamet alın. Məsələn, böyük A, kiçik B. Kiçik A, kiçik B. Bu da böyük A, kiçik B. Kiçik A, kiçik B. 2 sort qamet verir. Bununla bunu görüşdürsəz, alacaqsınız qıvrım ağ tüklü. Bununla bunu görüşdürsəz, yenə də qıvrım ağ tüklü.
İndi bunu ilə bunu görüşdürürəm. Yenə də eyni şey alacağım. Eyni genotip alıram. Bundan bir də bu qametlə bu qameti görüşdürəndə də hamar tüklü qıvrım. Alınan bütün qıvrım yox, hamar tüklü ağ. Alınanın hamısı kiçik b'lərdirlər. Deməli, hamısı ağ tüklüdür. O zaman bizdə böyük B yoxdur, bax. Burada böyük B var, böyük B var, böyük B var, böyük B var. Getdim, qaldım. Heç yazmağa da ehtiyac yox idi. Görsən, mən də özümü öldürdüm, bax. Yazmağa da ehtiyac yox idi. Böyük B-lər çıxdım, qutardı, getdim. Pomidorun meyvələrinin yumru meyvəsi armudvarı üzərində dominantdır. Qırmızı rəngi sarı rəng üzərində dominantdır. Ümumiyyətlə, meyvə yanlığının sarı rəngi resessivdir. Bunu noxudda da görmüşdük. Noxudun toxumunda sarı rəng dominantdır. Meyvə yanlığında sarı rəng resessivdir. Hansı genotipli valideynlərin çarpazlaşmasından 50% qırmızı armud var, 50% qırmızı yumru. Qırmızı rəng böyük B-dir. Deməli, elə olsun ki, məndə kiçik B alınmasın. Və yarısı armudvari, yəni, nədir bu? Kiçik ağlar, yarısı yumru, böyük ağlar olsun. Məsələn, bax, B variantını silirəm, çünki burada kiçiyə-kiçiyədir. Burada hamısı armudvari alınır. Burada yumru formu alınır. A variantında kiçik ağlarla böyük ağlar görüşəndə ancaq yumru alınır. Yəni, burada kiçiyə-kiçiyə armudvari alınmır. Y variantına baxıram, böyük ağlarla kiçik ağlar. Yenə də böyüyə-kiçiyə hamısı yumru alınır. Kiçiyə-kiçiyə armudvari forma alınmadı. D variantında bununla bu çarpazlaşanda yenə də özlərindən alınacaq. Armudvari forma, yəni kiçiyə-kiçiyə burada alınmadı. Çıxdış eləməklə tapdıq ki, böyüyə-kiçiyə ilə kiçiyə-kiçiyə görüşəndə yarısı yumru, yarısı armudvari olacaq. Yəni, böyük ağlar da alınacaq, kiçik ağlar da alınacaq. Böyük ağ genotipli daha doğrusu. Amma hamısı, B tərəfinin hamısı qırmızıdır. Sonra 37 yenə 25-25 verib hesablamağa gərək yoxdur. 4 dənə 1 deməkdir. Kimlə kimi çarpazlaşdırım? Birinin resessividirsə, digərinin heterozigotudur. Böyüyə kiçiyə ilə kiçik ağlar, böyük B kiçik B ilə kiçik B'lər. Bundan artıq neçəncidən burada verilir? Valideynləri 5 cüt əlamətə görə fərqlənən A, B, C, D, Y. Heterozigot fərdin resessiv fərdlə çarpazlaşması. Baxaq. Valideynlər deyir 5 cüt əlamətə görə fərqlənir. Bu o deməkdir ki, bunun yəyini 5 dənə əlaməti var da. Heterozigot böyük A, böyük B, böyük C, böyük D, böyük Y. Kiçiklərdə həmçinin qarşısında var, çünki bunlar fərqlənir. Və deyir ki, resessiv homozigotlar. Deməli, bu evlənib, kiçik A, kiçik B, kiçik C, kiçik D, kiçik Y. Bu tərəfdə kiçik A, kiçik B, kiçik C, kiçik D, kiçik Y. Mən niyə bunu xromosom üzərində çəkdim? Çünki axırıncı cümlə tez diqqətimi çəkdi ki, xromosom çarpazlaşması yoxdur. Tam dominantlıqdır, deməli, genlər ilişikdir. Özü də yazıb ki, 5 cüt əlaməti təyin edən bütün genlər bir xromosomda ilişiblər hamısı bir-birinə. Onda nə edirəm? Bu, böyük A, B, C, D, Y qameti, kiçik A, B, C, D, Y qameti verir. 2 sort. Çünki hamısı ilişiklər. Bu da hər iki tərəf eyni olduğuna görə kiçik A, B, C, D, Y qameti verəcək. İndi bu qametlə bu qamet görüşərsə, böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C, böyük D, kiçik D, böyük Y, kiçik Y. Bu qametlə bu qamət görüşərsə, hamısı kiçiklər. Bizdən nə istəyir? Deyir ki, neçə fenotip, neçə genotip alınır. Fenotip baxıram, böyüklər bir fenotipdir, kiçiklər bir fenotipdir. Burada 2 fenotip var. İkisi də ayrı-ayrı yazıldığına görə 2 dənə də genotip var. Deməli, 2 fenotip, 2 genotip var. 39. Yenə də deyir, valideynlər 5 cüt əlamətə görə fərqlənir. Resessiv homozigotla yenə də eyni şey deyirdi.
Amma burada deyir ki, xromosomlar müxtəlif homoloji xromosomlarda yerləşir. Yəni, daha ilişikli deyirlər. O zaman böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C, böyük D, kiçik D y'lər çarpazlaşır, bax bundan. Hamısı resessivlərlə. Bunların içərisindən fenotip, genotip nədir? Bu, elə bil ki, analiz edici çarpazlaşmaya gətirib çıxardır da. 2 üstü 5, 32 fenotip, 32 genotip alınır. 32 fenotip, 32 genotip. Yəni, birin birə nisbətidə özünün resessivi ilə çarpazlaşanda həmişə birin birə nisbətində alır. İndi bu 5 cüt əlamət olduğuna görə 32-nin 32-yə alınmış olacaq. Burada isə deyir 3 cüt əlamətə görə fərqlənən 2 heterozigot fərd. Yenə də sona tez baxıram, çarpazlaşma yoxdur. Valideynlər deyir 3 əlamət olsun. A, B, C. A, B, C. 2 heterozigot, hər ikisi heterozigotdur. A, B, C. Deməli, bu fərq mənə verəcək böyük A, böyük B, böyük C, kiçik A, kiçik B, kiçik C. Bu fərq də mənə verəcək yenə böyük A, böyük B, böyük C, kiçik A, kiçik B, kiçik C. Qametlərini verəcəklər. İndi bunların çarpazlaşmasına bax. Boy, hər üç əlamət ilişikli deyil. Elə bildim, sərbəst var idi. İlişikli, mən də ilişik yazmışam. Bununla bunu görüşdürsəm, böyük A-lar, B-lər, C-lər. Bununla bunu görüşdürsəm, böyük A, kiçik A, böyük B, kiçik B, böyük C, kiçik C. Bu qametlə bu qameti görüşdürsəm, yenə böyük A, kiçik A, böyük B, kiçik B alacam. Qabağına 2 atıram, bundan 2 dənədir. Bir də bu kiçiklər görüşəndə kiçik A-lar, B-lər, C-lər. Bizə də deyir ki, tam dominantlıqdır. Neçə genotip, neçə fenotip olar. Genotip burada neçə cür yazmışam? 3 cərgədə yazmışam. Hamısı homozigotlar, hamısı heterozigotlar, bir də hamısı resessivlər. 3 genotip var. Bu ikisinin hər ikisində A, B, C-yə görə dominantlıq var, homozigot, heterozigot olsa da. Bu bir fenotip verir. Bu da bir fenotip verir. Toplam burada 2 fenotip var. Resessivlərlə dominantlar. 3 dənə də genotipik qrup olacaq. 141. Qara saçlı valideynlərin. Deməli, valideynlərin hər ikisi qara saçlıdır. 3 ədəd sarı saçlı uşağı var. Sarı kiçiyə, kiçik A-dır. Deməli, valideynlərin hər ikisində kiçik A, kiçik A var. Və deyir ki, uşaqların ən çox valideynlərin genotipini tapdıq ki, böyük A, kiçik A, böyük A, kiçik A-dır. O zaman bu deyil, bu deyil, bu deyil, bu deyil. Böyük A, kiçik A, böyük A, kiçik A-dır. Və 3 dənə sarı saçlı uşağı var. Bu ikisinin çarpazlaşmasından alacağım böyük A-lar. 2 dənə böyük A, kiçik A, bir dənə də kiçik A-lar. Bax, bu kiçik A-lardan 3 dənədirsə, böyük A-lardan da 3 dənədir. Çünki bunlar 25-25 idi. Bu, bunlardan 2 dənə çox idi, 6 olacaq. 3, 6, 3 eləyəcək 12 dənə. Bu ailədə bu uşağın əmələ gəlmə ehtimalı 12 dənədir. 142. Deyir ki, hansı variantda dihibrid, diheterozigot daha doğrusu, fərdin genotiplərinin paylanması. 2 dənə diheterozigot fərd dediyimiz nə idi? Pennet. Böyük A, kiçik A, böyük B, kiçik B. Bunun ikisi də bu cür olanda biz pennetdə genotipi necə almışdıq? 4 dənə 2, 4 dənə 1 genotipini almışdıq. 143 yaxşı sualdır. Deyir ki, yalnız M genləri arasında mübadilə getdikdən sonra neçə cür qamet hazırlaya bilər? Deməli, əvvəlcə biz ilişikliyə baxırıq. Böyük M, N, Q, kiçik M, N, Q. Bunlar bir qametə düşər. Sonra oldu da M genləri dəyişdi. Məsələn, kiçik M gəldi bura, böyük M gəldi bura. Onda belə olacaq. Kiçik M, böyük N, böyük Q. Böyük M, kiçik N, kiçik Q. O zaman bu ikisi crossing over edəndən sonra bu qametləri verir. Toplam neçə sort qamet verdi bizə? 4 sort qamet verdi. 144. Mübadilə dediyi crossing overdir. Harda crossing over ehtimalı daha çoxdur deyirsə,
Bir əvvəlinə baxın, bir axırına. Məsafə nə qədər uzaqdırsa, orada daha çoxdur. Burada da deyir, mübadilə daha azdır. Yəni, harada bir-birinə ən yaxın gen verib, məsələn, A ilə B bir-birinə yaxındır. Varianta görə işləyirsiniz A ilə B. Yazardı, məsələn, S ilə D, D ilə Y, B ilə S. Variantlarda o variant olmadığına görə verilmiş variantların içərisində ən yaxını A ilə B-dir. İlişik ehtimalı çoxdur, crossing over ehtimalı azdır. 146. 3 cüt allel genlərin xromosom üzərində yerləşməsi verilib deyir. Və bunlardan hansı həm Mendelə görə, yəni sərbəst, həm Morgana görə, yəni ilişik keçə bilər. Mendelə görə deyirsə sərbəst, Morgana görə ilişik. Məsələn, Y variantı. A'lar Mendelə görə sərbəst keçir, B ilə C də Morgana görə ilişik keçir. A variantında A'nın ayağında A yazıb, düzgün yazılış deyil. B'nin ayağında B yazıb, bu cür yazılış düzgün deyil. B variantının yazılışı düzgündür, sadəcə Morgana görə keçir ilişik. D variantında yazılış düzgün deyil, özü bunlar hamısı haploid göstərilir. B'nin ayağında B olmaz, A olmaz, C olmaz, yazılış düzgün deyil. C variantında hamısı Mendelə görə sərbəst keçərlər. 147. Noxudun sarı rəngi yaşıl rəng üzərində dominantdır, bunu bilirik. Sarı noxudla yaşıl noxud çarpazlaşdırıldı. Və deyir ki, meydana gəldi 224 toxum. Bunun 224'ü görürsünüz yarıya bölüb. 50'nin 50'yadır. İndi biz necə bir valideyn götürməliyik ki, sarı rəngi məsələn böyüyə yaza bilmərəm. Çünki kiçiyə ilə çarpazlaşanda bir dənə böyüyə kiçiyə alınır. 50'nin 50'ye alınmadı. Mənə lazım da elə olsun ki, yarısı sarı olsun, yarısı yaşıl olsun. Deməli, böyüyə kiçiyə sarını heterozigot götürün. Yaşıl onsuz da resessivdir, homozigot yazılır. Valideynlərdən biri heterozigot, biri resessiv homozigotdur. Məsələn, D variantı. 148. Mavi göz resessivdir, kiçiyə. Sarı saç resessivdir, kiçik B. Belə bir qadın, qara gözlü böyük A, yanım bilmirəm. Qara saçlı böyük B, yanım bilmirəm. Homodu, heterodu bilmirəm. Və deyir ki, kişi birinci allelə görə homozigotdur. Yəni, kişi qara gözlüyə görə homozigotdur. İkinci əlamətə görə heterozigotdur. O zaman bura kiçik B yazıram. İndi bizə də deyir ki, bax bu ikisinin çarpazlaşması. Yəni kiçiyə, kiçik B çarpazlaş böyüyə, böyük B, kiçik B. Deyir ki, bizdən nə istəyir buradan? Doğulan uşaqların faizlə nisbəti necə olacaq? Bu bir sort qamet verər. Bu isə iki sort. Böyüyə böyük B, böyüyə kiçik B. Bunun görüşməsindən, bu qametlərin görüşməsindən alınacaq qara saçlı, qara gözlü. Bu qametlərin görüşməsindən alınacaq. Birinci nə gen yazmışdım? Göz. Qara gözlü, amma sarı saçlı uşaq. Deməli, 50'nin 50'yə 2 tip uşaq alındı. Qara gözlü, qara saçlı, bir də qara gözlü mavi, yox. Qara gözlü mavi saç nə idi? Sarı saçlı biri idi. Qara gözlü, qara saçlı da biri idi. 149. Ağ rəngli qıvrım tüklü dişi dəniz donuzcuğu. Bezdirək bundan. Donuzcuqdan. İfadə olaraq xoşuma gəlmir donuzcuq. Qara rəng deyir qıvrım tük dominantdır. İlişiklik yoxdur. Oldu. Niyə burada yazaq? Qara rəng və deyir ki, digəri də ağ rənglidir. Deməli, ağ rəng resessivdir. Qıvrım dominantdır. O birisi hamar idi. Hamar. İndi bizə nə deyir? Deyir ki, ağ rəngli qıvrım tüklü. Ağ rəngi necə yaza bilərəm? Kiçik ağlar. Qıvrım tüklünün də böyük B, yanı bilmirəm. Homozigotdur, heterozigotdur. Bu çarpazlaşıb qara rəngli hamar tüklü. Qara rəngi yazaram böyük A, yanı boş.
hamar tüklünü kiçik b yazacağım. Və deyir ki, bizə F1 bağlarında dişi ikinci əlamətə görə, erkək birinci əlamətə görə heterozigotdur. Dişi ikinci əlamətə görə, erkək birinci əlamətə görə heterozigotdur. Bəs bizdən də nə istəyir? Bağlarının nisbətini tapın. Oldu. Kiçik A böyük B bir qametidir. Kiçik A kiçik B bir qamet. Bunun da böyük A kiçik B, kiçik A kiçik B qametləri. İndi bu qametlə bu qamet görüşdə nə oldu? Böyük A kiçik A böyük B kiçik B. Bu qametlə bu qamet görüşəndə kiçik A böyük B kiçik B. Bu qametlə bu qamet görüşərsə böyük A kiçik B kiçik B. Bununla da bu görüşərsə kiçik A kiçik B kiçik B. 4 dənə forma alında 4'ü də bir-birindən fərqlidir. Zaten bunun resessivi, bunun heterozigotudur. Bunun heterozigotu, bunun resessividir. 4 dənə birim-bir alınmalıydı. Ona görə də 25, 25, 25 alınacaq. 150. Gümüşü rəngli erkək tülkü eyni rəngli iki dişi tülkü ilə çarpazlaşdırılır. Birinci halda 3 pay gümüşü. Bax, görür ki, gümüşü rəng boz rəng üzərində dominantdır. Etalonumu yazıram. Deməli, bu gümüşüdür. Kiçik A da olacaq boz. İndi gümüşü rəngli erkək tülkü, bax, bu erkək tülküdür, bunun yanına bilmirəm. 2 dənə dişi ilə çarpazlaşdır. Bu birinci variant. Bir də bunu çarpazlaşdırıram həmin bu tülkünü başqa bir dişi tülkü ilə çarpazlaşdırıram. Birinci halda deyir ki, 3 pay gümüşü, 1 pay boz alınıb. Əgər burada gümüşü və boz alınıbsa, deməli 3 eyni rəngli, yəni bunlar da gümüşüdürlər. O zaman 3 dənə alındığına görə bura kiçik A, burada kiçik A imiş ki, biri böyük A, böyük A. 2 dənəsi böyük A, kiçik A, yəni 3 dənə gümüşü var burada. Kiçik A-da bir dənə boz var. 3-ün 1-ə nisbəti. Deməli, birinci dişi böyük A, kiçik A-dır. İkinci halda isə alınan fərqlərin hamısı gümüşüdür. Deməli, biz erkəyi tapdıq ki, erkək böyük A, kiçik A idi. O zaman bu dişi böyük A imiş ki, buradan alınanlar böyük A, bir də böyük A genotipli, hamısı gümüşüdürlər. Və bizə də deyir ki, valideynlərin genotipini tapın. Deməli, erkək böyük A, kiçik A-dır. Bir tərəf böyük A, kiçik A ilə çarpazlaşır, bir tərəf də böyük A ilə. Burada kiçik A var. Burada da kiçik A var. Bizdə belə bir şey yox idi. Sonra burada kiçik A var. Burada da kiçik A var. Burada kiçik A var. Bir de Y variantı. Erkəyimiz böyük A, kiçik A idi. Birinci dişi böyük A, kiçik A. İkinci də dişi böyük A genotipli olub.